dünyaya gelen günler, saadet bakıp geçirgenler, çekir dünyanın çilesin üreyinde, hezin hezin gizlice bir kadın almayı. Bildim ki mənə görə bu uşaq olmur. Şimdi vicdan əzabı keçirdirəm. Ölüb yerə girirdim ki mənə görə camadın bu qızın uşaq olmur. Bunun da həyatı puç oldu getdi. Ona görə də özümü yaxşıya da pisə də evin bütün işlərinə hər işə özümü qaldım. Eliyim biraz özüm rahatçılıq tapım. Nətər deyirlər o söz var deyir. Vicdan əzabından canımı qutarım. Amma nə qədər də yaxşılıq eləsəm, nə iş, borcum deyə bilirəm. Amma artığınla elədim ki, yenə də mən günahın üzünə baxanda gözünə baxa bilmədim. O xəcalət çəkirdim, bilirəm, tanıram içimdə. Və illərdən sonra biləndə ki, o kişi mən normal adamam, mən sağlam adamam. Biz neçə dəfə həkimlərə getmişik, nə qədər. Hər dəfəsində də bilməmidim nə deyiblər, nə cür inandırıblar ki, həkimlər də mənə belə cavabı deyiblər. Mən şübhələnməmişəm. Valla, zərrə qədər belə şübhələnməmişəm. Mən şübhələnsəydim, özüm gedərdim, bir yoxlatdırardım, bir analiz verərdim ki, bu nə məsələdir. Amma inansız, indi mən inanıram ki, mənə başa düşərsiniz. Mən fikrimi düzgün çatdıra bilirim sizə. Amma indi biləndə ki, mən sağlamam. Mənim evladım ola bilər. Mən bu itirdiyim illər bu məni yandırır. Başa salacağım fikrimi sizə. Başa düşürəm. Deyirsiniz, mən özümə qarşı belə haqsızlıq eləyə bilmərəm. Kamran, mən səni çox gözəl başa düşürəm. Sən tam haqlısın. Başa düşürəm ki, bir kişi üçün ata ola bilməmək və bunun özünü günahlandırmaq buna görə. Bunların hamısında içində fikirləşib əzab çəkmək çox ağırdır. Tam haqlısın. Amma hər şeyi birdən qırıb turlamaq da olmaz. Yaxşı fikirlər. Siz neçə ildir bir yerdəsiniz? Bu illəri heçə saymaq olmaz. Sən bir yaxşı fikirlər. Düz deyirsiniz, muhtarım, düz deyirsiniz. Sağ olun ki, məni belə başa düşürsünüz. Minnətdarım. Amma o deyirsi, o neçə illər belə getdi, bunu heçə saymıyorum. İnanırsınız, mən bu neçə ildən sonra elə dərd orası da, mən onu biləndə ki, məni alladıblar. Bax, o insan onda yanıb yaxılır ki, mənim illərim, ömrüm getdi, boşu-boşuna yedir. Müdaq, mənə yaxşı, mən qayıtdım, gəldim evə. Mən onu başa düşə bilmirəm. Mənim üzümə necə baxacaq? İnsan insana bunu eləyər və ailə deyiriksə, ailədə belə yalan olar. Bilirsiniz, bu yalan mənim üçün nə oldu? Bütün ömrümü məhv elədi. Və bundan sonra mən ona inana bilərəm. Bayaq mən bir söz dedim, o dedim ki, heç bir vaxt ailəmə içində yalan deməmişəm, içində gizlətməmək, etibar eləmək, güvənmək, hə? Mən uşağım, heç sizin yazılsınız, məndən gözəl birisiniz.
Mən necə güvənim təzdən, etibar edeyim, inanım? Və o mənim üzümə necə baxacaq? Bilirəm, Kamran, bilirəm. Günay, çox böyük səhv edeyim. Səndən tam razıyam. Hər şeydə sən haqlısan. Amma Günay da, mən onu başa düşürəm, haradasa. O da ailəsini dağıtmamaq üçün edeyim. Biraz onu da başa düş. Haqq qazandırmıram ama o ailəsini dağıtmamaq üçün bunu edeyim. Ona göre de istəyirəm ki, siz biz de oturup bir tanışasız, bir fikirləşəsiz. Ailə dağıtmaq asandı ama onu qorumaq çox çətindir. Ona göre biz de oturup fikirləşin və danışın. İndi siz deyirsiniz, Muxtar əmi, başa düşürəm siz. Siz elə deyirsiniz. Amma mən şəxsən elə şey eləməzdim. Adam da öz doğmasından, ailəsindən beləcə gizlədi. Bildiyim, ailəsi dağılmasın deyə deyib, çox sevdiyindən deyib. Çox sevdiyindən adam adama apar, biri uçuruma salar. Mən şəxsən belə şey eləməzdim. Belə bir şeyi bu qədər gerçəyi gizlətməzdim. Bəlkə elə düzünü də səhətim mənə, Muxtar əmi. O da tam başqa cür olardı. Mən bəlkə də razılaşardım. Yox. Kamran, nə deyim mən? Qərar sənindir. Nə desən, o da olacaq. Sən, əlbəttə qərarma. Sən qızım məni axmaq yerinə qoy, mən birimi çürütdün məni. Bir dəqiqə, başa düşmədim. Bu necə otağa girməkdir? Sən nə vicdansız adamsan, hə? Nərgiz, Nərgiz lazım deyil, gəl gedək. Cavid dayın, imkan ver sözümü deyim. Səhv məndə olub, mən gərək sənin səsini yazardım. Sən nə eləmək istəyirsən, hə? Nəyin heyfini çıxırsan məndən? Kim mən səndən heyf çıxıram? O sən səni, əvvəl məni bu evdən göndərmək istədin, alınmadı. Sonra ailəmi dağıtdın. Sonra öldürmək istədin. Nə oldu? Öldürə bilmədin, alınmadı. Sənin ailəni mən dağıtmışam. Ailəvi sən özün dağıtmışsan. Nə eləmişsənsə özün eləmişsən. Əvvəl mənim sənə yazdığım gəlirdi. Deyirəm, qadındır, əzab çəkib. Cavid ona haqsızlıq eləyib. Amma indi görürəm, yox. Sənə neyiniyibsə düz eləyib, hələ az eləyib. Görürsən məni kimdən üz-üzə qoyursan? Görürsən sənə görə kimdən söz eşidirəm mən? Ayıb olsun sənə. Sənə görə nələr yaşamışam, mən? Gör mənim başıma gətirdiyin oyuna bax sənin. Üçün, sən nə danışırsan sən? Dedim axı, neyinəmişsənsə özün eləmişsən. İndi də əzabını çəkirsən. Mən bu məsələnin sonuna qədər gedəcəm. Görəcəksin. Az özvü Cavidə göstəri. Onsuz da heç kim sənə inanmayacaq. Hamı mən deyənə inanacaq. Çünki düzünü mən deyirəm, əzizim. Sən təpədən dırnağa yalan içində sənə. Aldığın nəfəs də yalandı. Mənəm yalancı. Sənin əsl üzünü mən ortaya çıxardacam. Hamı səni yaxşı tanıyacaq. Yaxşı, bəsdirin daha. Mən bilmirəm sizlə neyniyim. Neyniyəcəksən? Buna inanmamalısan. Çünki düzünü deyən mənəm, Cavid. Sən düzünü deyən? Nəyin düzünü deyirsən sən, hə? Nəyin düzünü deyirsən sən? Nərgiz, özü az ona buna göstər. Hamı bilir ki, sən Cavidi əlində saxlamaq üçün belə eləyirsən. Bu yalanı ona görə uydurmusan. Bax, deyirəm sənə, qulağında sırğa elə. Sənin yalanını üzə çıxardana qədər səndən əl çəkməyəcəm. Yaxşı, Nərgiz, göçün, bəsdir. Qutarın da. Mən sözümü dedim. Mən, valla mən başımı itirmişəm, mən bilmirəm, mən neyiniyim. Gülsün, mənə düzünü de. Səni itələyən Nərgiz deyildi, hə? Afaqı qorumaq üçün yalan demişsən sən. Cə,
Cavid, sən görmürsən ki, məni o itəliyib. Bəs mən nə danışıram bayaqdan? Yaxşı, bəs Nərgiz niyə özünə əmin danışır? O qadınla görüşmüşsən sən, ha? Bəlkə o da yalandı. Mən heç kimdən görüşməmişəm, Cavid. Əgər sən Nərgizə qulaq asmaq istəyirsənsə, buyur get Nərgizə qulaq as. Çıx otaqdan, xahiş edirəm. Gülçin, Gülçin, mənə həqiqət lazımdır. Mən ancaq həqiqəti bilmək istəyirəm. O qadınla görüşmüşsən ya yox, mənə düzünü de. Cavid, həqiqət filan yoxdur. Çıx. Çıx, get Nərgizə qulaq as. Çünki sən ona qulaq asmaq istəyirsən. Sən Nərgizə inanmaq istəyirsən. Sənin üçün Gülçinin dediyinin heç bir mənası yoxdur. Gülçin, bir dəqiqə. Sakit ol. Sakit danışaq. Mən hər şeyi bilmək istəyirəm. Məni başa düş. Cavid, çıx. Çıx çölə. Mən heç nə danışmayacağım. Çölə. Muxtar, danışa bildin Kamran? Danışdım. Gəlmədim Firuzum, istəmədim. Bugün nə olacaq? Günay bilsə dünyanı dağıdacaq, Muxtar. Əgər Kamran sənin dediklərini eşitməyibsə, çətin bir də qayıdar. Bu qızın axırı nə olacaq? Öz səhvimizdir. Mən ona başqa heç nə deyə bilmədim. Bir iş görəndə bunu əvvəlcədən düşünmək lazımdır. Günah eləyəni gəlin bir mənə deyidiz də. Deyidin, ay Muxtar, belə bir iş var. Mən də Kamranı çağırardım, danışardım. Bax, gördüyünüz iş budur da. Nəticəsi budur. Əvvəlcədən düşünməmişsiniz. Düzdürsən, ay Muxtar. İndiki ağlım olsaydı, sən deyənlərin hamısını eləyərdim. Amma o vaxtı nə eləyərdim? Qızım gözümün qabağında dərs çəkirdi. Başa düşürəm, səhv eləmişəm. Amma Muxtar, qurban olum. El ilə ki, qızımızın ailəsi dağılmasın. Ata, neynədin? Danışdın Kamranla. Nə dedi, hə? Gələcək, bağışlayacaq məni. Qızım Günay, qurban olaram sənə. Belə məsələlər o saat həll olunmur. Sən Kamranı qınama. Birdən-birə o səni bağışlaya bilməz axı. Sakit ol, üzmə özünü. Ata, bilirəm. Çox böyük səhv eləmişəm. Bunların hamısını çox gözəl bilirəm. Amma çox peşmanam. Kaş ki, heç eləməzdim. Mən Kamranı itirmək istəmirdim. Sən də yox idin. Kamran həm mənə ata olub, sirdaş olub, dost olub. Allah mənə övlad qismət eləmədi. Çox ağladım. Çox üsyan elədim. Amma qəbullandım. Dedim, yəqin mənim də qismətim belə imiş.
Kamranın mənim yanımda olmağı mənim üçün ən böyük dəstək idi. İndi Kamran yoxdur. Mən onsuz nə edəcəm, hə? Nə edəcəm onsuz? Əgər Kamran gəlməsə, mən... Ay Vüqar, anan yanında deyə bilmədim. Amma olmaz. Hər yoldan keçəni evə soxmaq olmaz. Böyük oğlandı o. Bilirəm, Rüza, bilirəm. Neyiniyim? Adam yerinə qoysaydı, bir zəng edib xəbər eləyərdi, deyərdi. Zəng edib xəbər eləyərdi deyəndə ki, sən də oradaydın, da onların yanındaydın. Bu yekə oğlandı, mən də deyirəm uşaqdır, yəqin kimdirsə. Yekə kişidir. Belə şey olar. Neyiniyim mən, neyiniyim? Götürüb gəlib də, sadəcə adamla məsləhətləşməli idi. Vəssalam, mənə təsir edən budur. Mən bir söz demirəm, Vüqar. Demirəm qovun onu, demirəm atın çölə. Sadəcə başa salmaq lazımdır, çıxsın, getsin rayona. Harada qalırdı, getsin, orada qalsın. Yüzə, sən mən başa düşürəm. Amma sən də başa düş ki, mən anamın üstünə bu dəqiqə, yəni üstünə gedə bilmirəm. Bası təzə olub da, qoy bir iki gün keçsin də, səbirli ol da. Ay Vüqar, səbirliyəm, olmaz. Zahar da bu gün sabah çıxıb gedir. Qızlar var evdə, iki qız var evdə. Mən neyiniyim, bütün gün olan dayıcan qaçmalı deyiləm ki. Narahatam, başa düş, narahat. Haqlısam, mən də narahatım. Mən isə oğlanı o qədər də yaxşı tanımıram. İki dəfə görmüşəm. Qulaqız, sən Arsul məsələsində yenədin. Ay Vüqar, sən mənə elə bir ağır yüklə yükləyirsən ki, mən bilmirəm onun altından necə çıxacam. Rüzar, mən hər şeyini yaxşı başa düşürəm. Mən bilirəm ki, sən mənim uşaqlarımı çox istəyirsən. Yəni, istəmərsən ki, onlar həyatda əziyyət çəksinlər. Əlbəttə, Vüqar, istəmərəm. Amma danış, hökmə danış. Vüqar, danışacam da, danışacam. Demişəm ki, danışacam, demək danışacam. Uzatmayaq da bu söhbəti. Valla yoruluram. Bir də ki, sənə şübhəm var, mən sənə uşaqlarımı sevirəm, sevmirəm. Sən buna şübhəm var. Və salam da, niyə deyirsən? Onlar da mənim bağlarımdır. Öz bağlarımı necə yanıram, onlara deyilə. Danışacam, hər şeyi yoluna qoyacaq. Mən sənə inanıram. Mən gedim işə, amma inanam ki, danışacaqsın. Mən nə edəcəksin? Mən nə edəcəksin? Mən dediyim olacaq. Yaxşı. Yaxşı. Get, tamam. Kamran, nə yaxşı gəldin. Bir də mən qoyub getmə. Kamran oğlum, vallahi heç bilmirəm sənə necə üzrxahlıq eləyim. Bir səhv də eləmişik. Sağ ol ki, sən də Muxtarı eşitdin, bizi bağışladın. Hər evdə söz-söhbət olur,
narazıçılık olur, küsürlük olur. İndi bir səhv idi də eləmişik. Yaxşı ki gəldin. Çox sağ ol mənim bağışladığıma görə. Amma sənə söz verirəm ki, bundan sonra el eləyəcəm ki, bizim aramızda incihlik olmasın. Firuzə, Gülçün necədir? Yaxşıdır, özünə gəlir. Yaxşı olar da Muxtar hər halda. Valla başım elə qarışıq idi ki, heç xəbərim yoxdur. Amma hər halda yaxşı olar. Ay Muxtar, inan elə bil, çiyinlərimdən bir yük götürüldü. Çox sağ ol. Sağ ol ki, sən Kamranı yola gətirə bildin. Qayıtdı evimizə. Düzü, gəlməyini ümid eləmirdim. Yəni, öz ixtiyarına vermişdim. Amma siz də onun yanında bu söhbətləri eləməyində. Yoxsa gəlməyinə peşman olar. Yox, yox. Da özümə söz vermişəm. Bir də qarışmayacağım onların söhbətlərinə. Özləri bilərlər. Kamran. Özünü yorma. Mən də başım ağrıyır. Boşu-boşuna vaxtımızı aparma. Heç bir mənası yoxdur, heç nə demə mənə, yaxşı? Boşu-boşuna. Bilirəm. Amma nə olar, qulaq asda mənə. Mən nə eləmişəmsə, səni sevdiyim nə eləmişəm. Mən sənsiz yaşaya bilməzdim. Düzdür, bilirəm, düz eləməmişəm. Çox peşmanım. Amma qorxurdum. Qorxurdum ki, məndən ayrılarsan. Çıxıb gedərsən. Başqasından ailə qurarsan deyə çox qorxurdum. Sənin başqasından övladın olsa, mən yaşaya bilmərəm bu həyatda. Mənim ən böyük arzumdur. Səni ata kimi görmək. Amma neyniyim? Səhhətimdəki problemə görə bu arzum ürəyimdə qalacaq həmişəlik. Deyirdim, bəlkə uşaq evindən uşaq götürərəm. Çox fikirləşirdim, amma qorxurdum. Nə bilim, dedim, birdən bacarmaram. Mən nə eləmişəmsə, səni sevdiyimdən eləmişəm. Kamran, gəldiyin üçün çox sağ ol. Düzdə heç gözləmirdim, gələcəksən. Haqlısan da, səni qınaya bilmərəm. Amma sənə söz verirəm, bu qərarıma görə səni heç vaxt peşman eləməyəcəm. Bitti. Dinlədim axıra qədər. Mənim üçün də heç asanda olmadı bura gəlmək. Bizə? Heç, ha, heç. Özə elə bilmə ki, məzəni bağışladın, məşəyən duldu, getdi, elə əvvəlki kimi də yaşayacaq. Heç ağlına gətirmə. Əgər mənim burada qalmağımı istəyirsənsə,
Heç olmasa bir damcı da olsa əməlindən peşmansansa, bir şərtlə. Düşürsən aşağı, dədənə gedib deyirsən ki, evi keçir Kamranın adına. Ayıb yoxdur. Sənin adın səhv eləməmişsə Gülşən idi. Hə. Mənim də adım Elvin. Yuxarıda nəsə işim var, deyirdim oturardıq söhbət eləyərdik. Evdə də təkəm darıxıram. Hə, işim var. Kömək lazımdır, kömək eləyim. Yox, çox sağ ol. Sözüm pis başa düşmədin ki, bir yerdə qalırıq deyə dedim. Həm də tanımaq istədim səni. Hə, bir də söz soruşmaq istəyirəm. Sən evlisən ya subay? Evlidir. Başqa sualın? Yox, elə belə soruşdum. Soruşma. Bir dəqiqə. Nə deyirdi sənə? Nə bilmə ayana, elə mənə danışdırmaq üçün gic-gic suallar verir də. Mənim gözüm su içmir anla. Onun üz gözündən cin çıxır. Mənə bax, Gülşən, bir də sənə nəsə deyər, mənə deməzsən, gizlədərsən. Heç nə gizlətmirsən məndən, eşitdin qızım. Qalx yuxarı. Necə yəni evi sənin adıva? Mən bu atama necə deyərəm? Sən bilirsən ki, mən bunu deyə bilmərəm. Bilirsən, hamdan çox mən istəyirəm ki, bu ev bizim olsun. Deyə bilməzsən. Deyə bilməzsən, onu qoçum cəhənnəm olum, gəldiyim xarabaya çıxım, gel. Kamran, yaxşı xahiş edirəm. Biraz səbirli ol. Bir şey fikirləşim, görüm neynirəm. Fikirləşim nədir? Nə, fikirləşməyə nə var ki? Düşürsən aşağı, deyirsən, ata, evi keçirirsən Kamranın adına. Ya bunu eləyirsən, yoxsa nə? Ömrüm bada getdi, hə? Heç olmasa, mənim nəyəm? Şağım yox, heç kim, heyvan, nə bilim, mən baxdım, əsəbləşərəm, artıq söz çıxar ağzımdan. Yəni, bu ev sənin adına keçməsə, ailəmiz dağılacaq, hə? Hansı ailə? Nə, ailə dedi, nə? Hansı ailə? Ailə var, ailə olub aramızda. Ailə ailəyə belə eləyər adam, ha? Sən mənim yəyimlə oynadın, nə? Sən elədiyini mən sənə eləsədim, yaxşıydı. Ləzzət eləyərdi sənə. Bir gün deyil, beş gün deyil, ayaqqabı deyil, çorab deyil. 10 il! 10 ildən çoxdur. Adam adamdan bunu gizlədər. Ən axmaq yerinə məni qoyduğun bizə nədir? Sonra sən bunu mənə düzün deyər. Məni avam! Məni avam yerinə qoydun. Axmaq yerinə qoydun, sən məndən onu gizlətdin. Axıra məsus açılmayacaq, deyil bunun? Yəni, heç vaxt mənə bağışlamayacaqsan sən? Bağışlamaq olmaz. Ömür boyu mən sənə bağışlamıram. Amma bir xarabada, bir damın altında insan kimi yaşamağımı istəyirsənsə, mənim də şərtim budur. Düş dinə. Nə oldu? Getdi də. Əzizim, sən istəsən, sənin heç bir baxışağın ola bilməz. Necədir? Getdi də indi. Gəlmək olar, az. Necəsən, qızım? Özü necə hiss eləyirsən? Güzar, hər halda bura necə olduğumu bilmək üçün gəlməm səndə sözü vədə.
Yok, aslında bilmek için gelmişim ama... Gözler sözü bir de. Atan çok narahattaysın. Bilirdim öyle onu diyeceğiz. Ben atama da sana da hamıza sözümü demişim. Bu benim hayatımdı. Karışmayın. Ben özüm yetişkin adamım. Bilirim ne inemeye lazımdı. Uşak değilim ben. Her uşak değilsin. Büyük kızsın. Ama atan için sen uşaksın. Görürsen nenen atama göre nece narahattı. Evlat valideyn için büyümür. Hemşe uşak gözüyle bakır ona. Aysu, ben tekrarlamak istemiyorum. Ama sonra sen için çok çetin olacak. Bak yine de deyirim. Gaddarsan Aysan. Gaddaram? Hı. Böyle düşünürsün. Ha, böyle düşünürüm. Benim anam olsaydı hiç bak böyle davranmazdı. Ne olursa olsun bana kömeği eliyerdi. Yanımda olardı, desteği olardı. Ama sen nifret edirsen bana. Benim yaxşılığımı istemirsen. Aysu. Sen doğrudan böyle düşünürsen. Hemen sen anan değilim. Ola da bilmərəm. Ama kızım. İnanın ki. Senin için de. Sağır için de hemşe narahatım. Ben siz bağlarımdan ayırmıram. Deyirəm ki atan çok narahatdır. Sen bunu niye başa düşmək istəmirsən? Güzel sen de vaxta kadar karışacaksın. Atam narahatdım. Aysu sen peşman olacaksan. Peşman olacağım da. Sana ne? Allah bilir heç atam da göndermeyeyim be seni. Sen özün gelmişsin. Çünkü istemirsen benim uşağım olsun. Aysu istəyirəm. Ama normal bir ailədə istəyirəm. Tek uşaq büyütmək çok çətindir. Yenə deyirəm. Hem de sen tələbəsən, senin təhsilin bitmeyib. İşləmirsən, eləmirsən. Necə büyüdəcəksən o uşağı? Sağlam da düşünə bilmirsən. Əsəblərin yerində deyil. Gülzar. Get bu ağıllı-ağıllı məsləhətləri qızıma ver, yaxşı? Mənim həyatıma baş qoşmayın, mənim işlərimə burnunuzu soxmayın, bəsdir. Əl çək mənim həyatımdan, əlimi çək də Gülzar, nə istəyirsən? Yaxşı. Mən daha sənə heç nə deməyəcəm. Bu barədə. Necə istəyirsən elə olsun. Ne var ha? Neye gülürsün? Ne var burada gülmeli? Diyorum, zevkli adamsın. Hı. Güzel kızdı sevgilin. Hoşuma geldi. Tondun qaldın elə bil. Sevgilimi deyirəm də, keçən qızdır. Nə danışsın Aksın, hı? Nə sevgili, sevgili zatındır. Başın xarab olur, qatır başın deyəsən sən də. Mən deyirdim də. Bu mənim bibimdə nə görüb axı, bu cür yaraşıqlı, karizmatik oğlan. Bibimi niyə sevsin axı?
Ağası, de görüm. Harda tanış olmuş? Adı nedir kızın? Necə tanış olmuş? Ne dersin ha kızın? Kızın adı ne da? Ne dersin sen? Heç bir kızın adı yoktu, yığıştır bu söhbəti de bağla. Yoktu. Kafede gördüm üstü. Ne yoktu? Az kalsın kucağılırdı ne kızı? Elə mehribanıydınız ki, elə bir illərdir bir-birimizi tanıyırız. Çoxdan bir yerdəsiz, ha kızına? Ak qoxmaya, bir deyiş ne demeyeceğim, tanır. Elə ne olur, onlara yaxşı olur. Sənin mənə dediklərimin, elədiklərimin əvəz olsun. Yaxşı eləmsin. Sən mənə kim məsəsəf salırsın, 100%. Heç bir qız zat söhbəti yoxdur, yadından çıxart bu söhbəti oxşatmısan yəqin. Danışdığına da fikir verirdin. Mən sənə axırıncı dəfə bax, bunu indi burada oturub deyirəm. Bir de senden böyle şey eşitmeyeyim. Ha! Korktum. Eliyip hiç boynuna dalmıra. Korkak. Ay kız. Otur. Otur. Kimdi o kız? Ne kız? Kamran'ın danışıqlarınızı eşittim. Kimdi o kız? Nereden tanıyırsan onu? Ne danışsan isen boş boş. Ne kızı? Biz ne danışmışız Kamran'ın? Ay kız, sen yaxşı bilirsin ki, ben neyi soruşuram? Kamran'ın dedim danışıqınızı eşittim. De görüm o kız kimdi? Mənim özelden çıkartma yüreğim. Partiyi böleceğim indi. Get Kamran'ın özünden soruş. Məni qatmayın söhbəti bizə. Özünüz bilirsiniz. Afak! Yaxşı. İndi sənə hər şey danışacağım. Amma bir şərtim var. Nə şərt? O gün babam dedi ki, anam sağlan kimi bizi buradan göndərəcək. Bax, mən sənə hər şey danışacağım. Amma sən də nə inirsən elə, elə ki, mən burada qaldım. Bax, razısan, sənə hər şey danışım. Yoksa bir kelime de demeyeceğim. Bu başka mesele. Kamran'ı sevgilisiyle kafede görmüşüm. Ne? Özü de çok güzel, cavan kızdı. Sonra güttüm onları. Yerlerini de bilirim. İstesen deyirəm sana. Şekillerini de çekmişim. Al bak. Ses çıkmadı. Geleceği de o. Belki özüm sen geleyim. Yok ya denemeyim. Ya da müşteri yokken ineyim. Thank you.
Alo. Kamran, necəsən? Mən bacıma hər şey dedim. Ha, şükür, şükür. Sevindim, lap yaxşı. Hə, nə oldu, nə dedin? Necə oldu? Çox yaxşı, inarsan. Yəni, özüm şoktayım. Elə bilirdim, əsəbləşəcək, hisslənəcək. Amma... Yəni, çox yaxşı qarşıladı. Görsən, mən sənə dedim nə? Mən sənə dedim ki, heç qıcıqlanma, zad, nəsə problem, heç nə olmayacaq, hər şey yaxşı olacaq, mən sənə dedim. Hə, sən təsəvvür eləmirsən, necə sevinirəm. Təsəvvür edirsən, mənə deyir ki, bəlkə görüşək, Kamran, sən, mən... İnanırsan, bayaqdan elə gözləyirəm ki, sənə çatdırım. Axşam çıxa bilsən, gəlsən, gəl. Görüşək, hə? İndi biraz işlerim var, biraz problemler var. Ben seninle alaka saklayıp diyelim, yaxşı? Oldu, oldu. Ben sana zeng edeyim, onu da diyelim. İşten zeng edemiştiler. He. Nece sabah hoşmanıyordu. Eşi yakin işi var da. Buyurun xanım, xoş gəlmisiniz. Necə kömək edə bilərəm? Deməli, o qız sənsən. Üzr istəyirəm, hansı qız? Kimisə axtarırsınız? Mən... Kamranın qaynanasıyım.